Tirambu hakim ailəsinin içində də doğrudan da bir nəfər heç olmasa və heç olmasa bir balaca vicdan nədir? Bilirmi? Arzu Əliyeva məsəl üçün bir balaca ailə üzvlərinə, o birsilərə baxanda Eydər Əliyev, yəni balaca Eydər, Ata İlham Əliyev, ana Arzu, Mehriban Əliyeva və bacı Leyla Əliyevadan bir balaca babatdı. Niyə? Çünki Arzu Əliyeva qardaşı haqqında yayımlanan bütün materiallardan na rahatdır. Belə ki, informatorun göndərdiyi məlumata əsaslanaraq demək istəyirəm ki, sosial şəbəkələrdə yayılan, paylaşılan Balaca Heydər Əliyev haqqında bütün materiallar indi hamısının izləməsədə birin qoypirinə keçirəm. Arzu Əliyevçi olmasa sosial şəbəkədə yayımlanan materialların bir 5-10%-ni izləyir. Və bu da təsadüf nəticəsində qarşısına çıxır. Əslində işdə təsadüf də deyil, çünki Arzu Əliyev va Azərbaycanda mətbuatın yiyəsidir. İstər telekanalizasiya olsun, istər sosial şəbəkə, YouTube və sairə hamsinə birbaşa Nəzarət Arzuəliyevadadır. Və e, qarşına çıxan balaca Heydər, yəni qardaşı Heydərəliyev haqqında məlumatlar, materiallar onu narahat edir. Güllərin bir gün ailə, yəni yeməy oturanda və ya bir yerə yığışanda Arzuəliyeva sözü söhbət açır ki, bəs atası Heydər İlhaməliyev, anası Mərhəbanəliyevanın qarşısında Yanında söhbət açır ki, bəs bu ba qardaşım Balaca Heydər Əliyev haqqında olan məlumatlara bir son qoyulmalıdır. Sosial şəbəkələr dayanmadan daimi bu məlumat materialları paylaşır və hətta Arzu Əliyevanın ə, ailəsindən ata-anasından biri çıxış yolu görmədiyini tapmadığını görən Arzu özü başlayır. Mənim və bir neçə insanların dostların kanallarına müəyyən şikayətlər göndərməyə. Təbii ki, mən YouTube-un rəsmi partnyoruyam, göndəriləş şikayətlər heçdə e, YouTube tərəfindən o dəqiqə, hə, xoş gəlmis falan bir şey mümkün deyil. Buyurun, keçin yuxarı başa kimi qəbul edilmir. Beləliklə dəyərli Azərbaycanlılar, bu gün Arzu Əliyevanın narahat olmasının səbəbi ola bəsinki mənəm. Hə? Axı səbəbkar amma mən deyiləm. Yox, tərsini qoyaq. Səbəbi mən deyiləm, səbəbkar kimdir? Hara fırlatsaq, hara yolsaq Hansı cümlənin başının hardan, ayağının hardan başlasaq, qoysaq, yenə də burada mənliyə heç nə yoxdur. Mən nə görürəm, danışıram, deyirəm, sona qədər də hakim ailəni bu formada alçaldıb, onları vicdansızcasına məhv edəcəm. Müəyyən e yerlərdə görürəm, bəli. Müəyyən insancığazlar necə-sə nə törsə yanırlar ki, bu necə olur? belə videolar çəkilir və bu videolar partlayır. Nağıl nə edir? Anlamadım. Məgər Əliyev Əliyeva cütlüyünün ailəsindən danışanda niyə müəyyən mühacirlərin müəyyən yerləri ağrıyır? Yer, başa düşmədim. Axı sizlər gəlib təhfil olanda demişsiz ki, Əliyev və onun ailəsi hakimiyyət rejimi sizi məhv eliyibdi. İndi nə təhr oldu? Mən onları məhv edəyəndə xətrinizə dəyir. Hə, ay keçəllər. Aydın oldu da lə burda bizim yanımızda İsveçrədə də var. ailəsini, anasını tanımayan bəziləri. Ürəklər part deyir, canları çıxır, yanır, tökülür. Amma Süleyman sona qədər gedəcək. Heç birinin də dalı yoxdur ki, qabağıma çıxsın, sözünü mənə desin. Çünki onlar bilirlər ki, dal 3 nəfər 3 rəqəmdən ibarətdir. 3 hərfdən ibarətdir. Nəysə, PAS TV-də qalın. Elə hürrəniklərə, əgər ki, baş qoşsaq Nə çaylaqda daşqalar nə qolumuzdur güvvət. Hələ nələr olacaq, görəcəyik.